Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. Xırdalan şəhərinin girəcəyində kupçalı, ipotekaya yararlı, ideal təmirli bir mənzilimiz satışa çıxıb. Mənzilimiz 3 otağa düzəlmə bir mənzildir. Mən hal-hazırda mənzilimizin qonaq otağını sizə təqdim edirəm. Həqiqətən də möhtəşəm təmiri var. Müasir üslubda təmir və dizayn olunub. Mənzilin təmirində istifadə olan dekorlar, santexnik elektrik materialları, aboylar, hər bir şey yüksək səviyyədədir. Mənzilin qonaq otağından mətbəxə giriş çıxış mövcuddur. Mətbəx zal studiyadır, ortada plastik materialdan ara kəsmə yığılıbdır. Döşəmə hissə istifoldur. Çox mənzilli binanın 11-ci mərtəbəsində yerləşir. Buradan eyvana da çıxış var. Binanın qarşısı açıqlıqdır. Həqiqətən gözəl bir mənzildir. Və qiymət barəsində videonun açıqlama qismində sizə məlumat verəcəyik. Bu hissədə mənzilimizin bir yataq otağı yerləşir. Həqiqətən zövq öz sözünü deyir. Ümumi sahəsi 76 kvadratmetr təşkil edir. Kupçası əlindədir. Kupçada sahəsi 68 kvadratdır. İpotekaya yarayır. Bugünkü bazar qiymətlərini nəzərə alsaq, qiyməti də bazar qiymətlərinə uyğun qoyulubdur. Burada twist stand'ı görürsünüz. Xüsusi panel materialından twist stand yığılıb. Keçək indi girəcəyə. Həqiqətən mənzilin aurası öz sözünü deyir. Seyf qapı girəcəyə buradadır. Seyf qapıdan içəri girərkən bizi gözəl bir dəhliz qarşılayır. Yuxarıda belə studiya işıqlar yığılıb. Burada dekorlar və paxlava güzgüdən işləməsi var. İdeal bir görüntüsü var həqiqətən. Digər bir yataq otağımız buradadır. Aşağı büdcə ilə 3 otaqlı mənzil əldə etmək istəyənlər üçün ideal bir variantdır. Yenə deyirəm, kupçası əlindədir, ipotekaya yarayır. Və mənzilin çox geniş sanitar qovşağı var. Gördüyünüz kimi dərin və genişdir. Əlavə sualınız olarsa, qeyd olunan nömrədə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın.